Əgər mən hər hansı mənzili ailə üzvümdən hədiyə almışamsa və indi həmin mənzili satıramsa, mənzilin satışı zamanı vergi tutulacaqdırmı? Fiziki şəxsin azı 5 il ərzində qeydiyyatda olduğu yaşayış sahələrinin təqdim edilməsi ödəmə mənbəyində sadələşdirilmiş vergiyə cəlb edilmir. Lakin mülkiyyətinizdə olan və 5 ildən az müddətdə qeydiyyatda olduğunuz yaşayış sahəsi təqdim olunan zaman müqaviləni təsdiq edən notariuslar tərəfindən ödəmə mənbəyində sadələşdirilmiş vergi tutulur. Eyni zamanda fiziki şəxs tərəfindən ailə üzvü olan şəxsə daşınmaz əmlakın təqdim olunması vergi öhdəliyini yaratmır. Qeyd edək ki, mülkiyyətində olan yaşayış və qeyri-yaşayış sahələrini təqdim edən şəxslər üçün Vergilər Nazirliyinin rəsmi internet saytında ödəmə mənbəyində tutulan sadələşdirilmiş vergi məbləğinin hesablanması kalkulyatoru yerləşdirilir.